Astara və Lirik dağlarının məhsulu olan təbii bal minbir dərdin dərmanıdır. Ekrandakı nömrələrlə əlaqə saxlayın. Möcüzəli faydalar olan bu balı evinizə gətirək. 3 kiloqram alana 1 kiloqram hədiyyə. Çatdırılma pulsuzdur. Hörmətli izləyicilər, Amerika və Qərb Cənubi Qafqaza yerləşmək istiqamətində israrlı addımlar atır. Hələlik bu cəhətlərin həlledici mərhələyə keçdiyini iddia eləmək üçün çox tezdir. Ancaq buna intensiv hazırlığın başlandığı da artıq inkar edilməz reallıqdır. Üstəlik, Amerika və Qərbin regional hədəflərinin inikası məhz Ermənistanın son davranışlarında qabarıq şəkildə ortaya çıxmağa başlayıb və bu baxımdan Cənubi Qafqazın olduqca taley yüklü dövrə yaxınlaşdığı qətiyyən şübhə doğurmur. Onu da qeyd etmək lazımdır ki, Qərbin Cənubi Qafqaz planları Brüsseldə baş tutmuş Amerika, Avropa Birliyi və Ermənistan ortaq konfransından sonra açıq müstəviyə keçirilib. İndi Amerika və Avropa Birliyinin bu regionda situasiyanı dəyişərək qəlizləşdirmək, hətta yeni savaşı stimullaşdırmaq ssenariləri üzərində işlədiyi açıq-aşkar nəzərə çarpır. Və bu səbəbdən Azərbaycan-Ermənistan sülh prosesinin bloklanmış vəziyyətə düşməsi o qədər də gözlənilməz xarakter daşımır. Nə qədər qəribə də olsa, provokativ Brüssel konfransının hələlik Ermənistan cəmiyyətində münasibət birmənalı deyil. Radikal revanşist erməni müxalifət hesab edir ki, Paşinyan hakimiyyəti Brüsseldə biabırçı fiyaskoya uğrayıb. Üstəlik, Brüssel konfransının qərbdə Ermənistana yönəlik aşağılayıcı münasibətin olduğunu görmək baxımından da böyük önəm daşıdığını qabardır. Əsas arqument kimis Amerika və Avropa Birliyinin Ermənistana ayırdığı maliyyə vəsaitinin ən bəsit ehtiyacların ödənməsinə belə imkan vermədiyi ön plana çıxarılır. Qərbin Ermənistana münasibətdə aşağılayıcı münasibətini arqumentləşdirmək üçün erməni müxalifəti daha iki önəmli örnəkdən də istifadə edir. Onlardan birincisi, Fransanın Ermənistana konserv qutuları hesab edilən savaş şəraitində effektsiz sayılan bastion zirehli döyüş maşınlarını satmasıdır. Erməni müxalifəti bu məsələdə Ukraynanın həmin döyüş maşınlarını yararsız hesab edərək, hətta müftə belə qəbul etmədiyini xatırladır və bununla da Ermənistanın əsas beynəlxalq himayədarı tərəfindən aldadıldığını iddia edir. Digər önəmli örnək isə Böyük Britaniyanın Ermənistan arasında miqrantların qəbulu ilə bağlı saziş üzərində aparılan intensiv danışıqlardır. Vaxtı ilə rəsmi London, Ruanda ilə də analoji məqsədlər üzərindən saziş imzalayıb. Həmin saziş imzalanacağı təqdirdə Böyük Britaniya qeyri-qanuni miqrantları və qaçqınları müvəqqəti olaraq Ermənistanda yerləşdirəcək. Böyük Britaniya Ermənistanla yanaşı, belə anlaşma ilə bağlı Fildişi sahilləri, Costa Rica və digər üçüncü dünya ölkələri ilə də danışıqlar aparır. Erməni müxalifət hesab edir ki, Paşinyan hakimiyyəti ucbatından Ermənistan yalnız hərbi texnika adı altında metallum deyil, həm də qeyri-qanuni miqrantların beynəlxalq toplanma məntəqəsində çevrilmək təhlükəsi ilə üzləşib. Çünki bu deməkdir ki, Böyük Britaniya tezliyi ilə öz ərazisində olan qeyri-qanuni miqrantları Ermənistana göndərəcək. Halbuki həmin miqrantların Böyük Britaniya üçün siyasi-iqtisadi əhəmiyyəti olsaydı, rəsmi London buna ehtiyac duymaz idi. Göründüyü kimi, erməni müxalifəti Paşinyan hakimiyyətinin Brüssel fiyaskosunu daha təsirli arqumentlərindən qabardır. Halbuki, rəsmi İrəvan həmin arqumentlərindən qətiyyən razı deyil və Brüsseldə Ermənistanın gələcək taleyi baxımından böyük uğurlar qazanıldığını israrla iddia eləyir. Paşinyan hakimiyyəti hesab edir ki, Brüssel konfransının Ermənistan üçün önəmi ən yaxın vaxtlarda ortaya çıxmağa başlayacaq və onda erməni müxalifətinin məntiqsiz mövqeyi də təsdiqlənmiş olacaq. Digər tərəfdən, Paşinyan hakimiyyətini Rusiyaya satılmaqda və Ermənistanın gələcək taleyini təhlükə qarşısında buraxa biləcək zərərli təbliğat aparmaqda da suçluyurlar. Rəsmi İrəvan hesab edir ki, Rusiyanın müttəfiqliyi hələ də Ermənistana hərbi təhlükələr vəd eləyir və son baş verən hadisələr də bunu təsdiqləyir. Baş naziri Nikol Paşinyanın yaxın ətrafına daxil olan deputat Qagik Melkonyan erməni müxalifətindən Rusiyanın öz müttəfiqi Ermənistanı 44 günlük savaşda niyə müdafiə etmədiyi müzakirəsinə cəsarət göstərməyə çağırıb. Onun fikrincə, əsl müttəfiqin necə olduğu məhz yaxın şərqdə baş verən hadisələrdə müşahidə olunur. İran İsrailə hücum etdiyində biz əsl müttəfiqliyin necə olduğunu anlaya bildik. Amerika və Böyük Britaniya müttəfiq olduqları İsraili tək başına buraxmadı. İranın hücumundan İsraili effektiv şəkildə qorumağı bacardı. Erməni deputat vurğulayıb ki, məhz Rusiya 44 günlük savaşda Ermənistanı müdafiə etməyərək tək başına buraxıb. Kremldə də artıq anlamalıdırlar ki, müttəfiq öz müttəfiqini savaş meydanında köməksiz buraxmamalıdır. Rusiya sadəcə
Azərbaycanla müharibədə Ermənistana heç bir dəstək vermədi. Ona görə də biz Rusiyaya alternativ axtarmaq məcburiyyətində qaldıq. Qərblə yaxınlaşmağa üstünlük verdik. Kreml Amerika və Avropa Birliyinin Ermənistana fəlakətə sürüklədiyini iddia edirdi. İranın hücumu zamanı isə Amerika və Böyük Britaniya İsrail əsl müttəfiq kimi müdafiə elədilər. Ermənistan da məhz onu müdafiə edəcək belə müttəfiqlərə ehtiyacı var. Göründüyü kimi, Paşinyan hakimiyyəti növbəti dəvə Kreml açıq mesajlar verməyə çalışır. Rəsmi İrəvan Rusiyanın Ermənistanla müttəfiqlik çərçivəsində Azərbaycanla savaşa girməsinə cəhd göstərir. Çünki erməni başnazirin yaxın ətrafındakıların Kremlə yönəlik bu qınaqları əslində, dolayısıyla Rusiyanın Azərbaycana qarşı müharibəyə başlaması öz hərbi müttəfiqliyini təsdiq etməsi ilə bağlı çağırışdır. Üstəlik bu çağırışda əgər Rusiya bunu etməzsə, Amerika və Qərbin Ermənistana hərbi dəstəyinə şahid ola biləcəyi eyham da vurulur. Halbuki Ermənistan hazırda Ukraynanın müharibə aparan Rusiyaya dəstək vermək, öz müttəfiqlik borcunu yerinə yetirmək barədə ümumiyyətlə düşünmür. Əksinə, rəsmi İrəvan Ukrayna savaşında Rusiyaya qarşı düşmən mövqe tutan Amerika və Avropa Birliyi ilə yaxınlaşır. Bununla da Ermənistan öz hərbi müttəfiqi olan Rusiyaya xəyanət etmiş olur. Və bütün bunlar rəsmi İrəvan üçün müttəfiqlik anlayışının məhz qarşı tərəfin Ermənistanın əvəzinə savaşmağa borclu olması ilə məhdudlaşdığını birmənalı şəkildə təsdiqləyir. Məsələ ondadır ki, Azərbaycan Ermənistandan fərqli olaraq qərb siyasi dairələrinin geopolitik oyunlarında iştirak eləmir. Rəsmi Bakı müstəqil regional və xarici siyasət yürüdür. Qərbin deyil, Azərbaycanın maraqlarını üstün tutur. Üstəlik, Azərbaycan Prezidenti İlham Əliyev və Ukrayna lideri Volodymyr Zelensk arasında Münhendə görüş olduğundan, onun belə qısa müddətdə Bakıya səfəri üçün də elə bir ciddi səbəb ola bilməz idi. Yəni, qərb siyasi dairələri Azərbaycan üzərindən hansısa geopolitik oyunlar qurmaq şansına sahib deyil və əgər Ukrayna prezidenti Azərbaycana səfər eləyəcəksə, bu qərbin istəyi yaxud maraqları çərçivəsində deyil məsələsini Bakının müəyyən eləyəcəyi vaxta baş tuta bilər. Ancaq Paşinyan hakimiyyət istəyirsə, Ukrayna-Ermənistan münasibətləri çərçivəsində Prezident Zelenskinin İrəvana səfərini ikitərəfli təmaslarla elə indi də reallaşdırmaqda sərbəstdir. Halbuki belə anlaşılır ki, rəsmi İrəvanın sərbəstliyi və müstəqilliyi sadəcə formal xarakter daşıyır. Paşinyan hakimiyyəti Rusiyaya qarşı ittihamlar irəli sürsə də əslində Kremli qızıqlandıra biləcək konkret addımların atılmasından da ciddi şəkildə qorxur. Paşinyan hakimiyyəti Kremlin qəzəblənəcəyi təqdirdə Ermənistanı hansı fəlakətlərin gözləyə biləcəyini bilir. Bu səbəbdən də Paşinyan hakimiyyəti Münhendə qərbdəki kuratorlarına verdiyi söz tuta bilmədi. Erməni başnazir Prezident Zelenskinin İrəvan səfərindən son anda imtina etməklə onların Rusiyaya növbəti siyasi zərbə vurmaq üçün qurduqları geopolitik planı pozmaq məcburiyyətində qaldı. Və yəqin ki, indi Paşinyan hakimiyyəti narazı qərbin qulaq burmasına da hazırlaşma olacaq. Videomuz sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrıq da təşəkkür edirəm. Bu cür videolarımızın davamı üçün kanalımıza abunə olun və bildiriş butonunu aktiv edin. Növbəti daha aktual ölkə və dünya xəbərləri ilə yenidən görüşmək ümidi ilə hələlik deyirəm.